Qarabağda faydalı qazıntı yataqlarının, xüsusilə Qızılbulaq, Qızıl və Dəmirli mis molibden yataqlarının qanunsuz istismarına etiraz olaraq ekofeallar və qeyri-hökumət təşkilatları təmsilçiləri Şuşa şəhərində, Laçınxan kəndi yolunda aksiyanı davam etdirir. Bugün aksiyanın 57-ci günüdür. Sülh məramlara və Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus avtomobillərin Laçına maneəsiz keçidi bugün də təmin edilir. İndi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıdadır. Elnur, salam, buyurun, son məlumatları sizdən öyrənək. Salam Cavid, sabahınız xeyirli olsun. Bugün fevral ayının 6-sı, artıq aksiyaların 57-ci günündəyik və səhərin İlk görüntülərini sizə təqdim edirik. Xankəndindən Laçın istiqamətinə Beynəlxalq Qızıl Xaç Komitəsinin avtomobilləri hərəkət edir. Diqqət edin, avtomobillərdə mülki insanların olduğunu görürsüz kadrlardan. Ailə var, az yaşlılar var və bu görüntülər demək olar ki, hər gün yaşanan görüntülərdir. Aksiyanın keçirildiyi yerdən dinç xarakter daşınan aksiya, yəni bu cür avtomobillərin keçidinə maniyyə yaradılmır və onların keçidi təmin edilir. Elə ötən gündə ümumilikdə 47 avtomobilin hərəkəti təmin edilmişdi və bu gördüyünüz sonuncu avtomobildə də mülkü erməni əsilli vətəndaşın olduğunu gördünüz. Ümumilikdə 6 Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus avtomobil demək Xankəndindən Laçın istiqamətinə hərəkət etdi və aksiya iştirakçıları hətta şuarlar belə səsləndirmədilər və onların keçidinə tam şərait yaratdılar. Bu da onu deməyə əsas verir ki, aksiya ümumilikdə dinç xarakter daşıyır. Yalnız tələblər var. Artıq 57 gündür davam edən dinç mübarizə və mücadilədə elə bu tələblər səsləndirilir. Tələblər isə ərazilərimizdə törədilən ekoloji terrorun dayandırılmasını təmin etməkdir. Təəssüflər olsun ki, 57 gün keçsə də hələ tələblər ödənməmiş qalmaqdadır. Aksiya iştirakçıları isə bildirirlər ki, bu tələblər mütləq yerinə yetirilməlidir və yetirilənə qədər biz burada dayanacağıq. Çünki bura suveren Azərbaycan ərazisidir. Bəli, artıq 57 gündür ki, açıq hava altında, qarlı, şaxtalı, yağışlı havada məhz ekofəallar, vətəndaş cəmiyyəti könülləri, QET mənsubları fasilə vermədən öz aksiyalarını davam etdirirlər. Cavid, gün hələ yeni başlayır. Hələ qarşıda xəbər saatlarımız çoxdur. Çalışacaq sizinlə yenidən canlı bağlantılar yaradaq və əlavə məlumatları sizinlə və tamaşaçılarımızla bölüşək. Bizdən hələlik bu qədər, sözü yenidən sizə veririk. Cavid. Çox sağ olun, Nur, ətraflı məlumat üçün təşəkkürlər.